Avropa İttifaqının xarici işlər şurasının iclasında Azərbaycan-Vermənsistan ətrafındakı son vəziyyət müzakirə olunacaq. Noyabrın 13-də keçiriləcək iclasa Avropa İttifaqının xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Jozef Borrell sədrlik edəcək. Avropa İttifaqının xarici işlər nazirləri iclasında Rusiya-Ukrayna münaqişəsini, Azərbaycan-Vermənsistan ətrafında son hadisələri müzakirə edəcəklər. Noyabrın 14-də isə nazirlər İsrail regiondakı vəziyyət və cari məsələlər, həmçinin Avropa İttifaqının Ukraynaya dəstəyi barədə fikir mübadiləsi aparacaqlar.